Bugün Bakı Apellyasiya Məhkəməsində jurnalist Rauf Mirqədirovun apellyasiya şikayəti üzrə məhkəməsi başa çatıb. Hakim Abid Abidinbəyevin sədrliyi ilə keçirilən prosesdə qərar elan olub. Qərara əsasən, jurnalistə 5 il şərt azadlıq cəzası verilib. O, məhkəmə zalından azadlığa buraxılıb. Qeyd edək ki, Rauf Mirqədirov 2014-cü ilin aprel ayında Türkiyədə saxlanılıb. Jurnalist daha sonra Azərbaycana deportasiya olunub. O, cinayət məcəlləsinin 274-cü dövlətə xəyanət maddəsi ilə ittiham olunub. Səhhətim, mən o qədər də baxdı, hiç vaxt çalışmamışam məlumat. O qədər də yəni, yaxşıdır, gözlərimlə bağlı problemlər yaranıb, təzik problemi yaranıb, qan dövranına bağlı problemlər yaranıb. Ümumiyyətlə, baş ağrılar və s. var. O qədər də yaxşı deyil, amma düşünürəm ki, azadlığa çıxandan sonra ailəm, yəni ki, indi sadə əsas məqsədim, bilirsiniz ki, mənim ailəm xaricdədir, bu çıxarılmış qərar. Mənim ailəmə qoşmamı imkan vermir, bir çalışacaq ki, bu məsələni mümkün qədər tez həll edir. Mən ailəmə, çoxbabalarıma, həyat yoldaşıma qovuşa bilim. Rauf bəy, bu şərti cəza bəraət almaq demək deyil də, bəraət... Mən dedim ki, mübarizə aparacaq. Mən özür istəyirəm, mən... mənim həm vəziyyətim nəzərində, həm də ki, anamın və... Bircə kəlmə mən ona çatmadım da, ki, siz təqsirli bilirdiniz özünüzü, yoxsa... Mən özümü günah, mən həbs olunan anlamı demişəm ki, özümü günahkar bilmirəm və yenə də, və ona görə, tək ki, ona görə yox ki, nə istintaq, nə məhkəmə prosesində mənim dövlətə xəyanət və Ermənistan xüsusilə xidmət orqanına əməkdaşlığımla bağlı bir əsaslı sübutlar təqdim olunmadı. Təqdim olunan dırnaqarası sübutlar mənim müdafiəçilərim tərəfindən tamamilə alt üst edildi. Əsası da bu deyil. Əsası odur ki, mən 30 illik jurnalist fəaliyyətimdə bir ictimai fəaliyyətində nəinki Ermənistanın heç bir xarici xidmət orqanı ilə, dövlətin xarici xidmət orqanı ilə əməkdaşlığım olmur, heç bir inisiyyətim olmur. Bu mənim üçün əsasdır və mən inanıram ki, azadlıqda olan məni dəstəkləyən insanlar da bütün bunları çox gözəl bilirlər və mənim dəstəklikləri üçün onların hamısına yenə də minnətdar olurum. Bəs Rauf bəy, həbsinizin səbəbi nə idi? Mən bu suala artıq cavab verdim. Mənim fikrimcə bu Azərbaycan düşmən xarici dövlətlərin Azərbaycana qarşı geniş miqyaslı təxribatının tərkib hissəsi idi. Təəssüflər olsun ki, mən əminəm ki, Azərbaycan xüsusi xidmət orqanları və xidmət sistemi bilmədən bu təəssüflər olsun ki, bu oyunda iştirak edib. Bu tora düşüblər. Təşəkkür edirik.